Maliyyə naziri Samir Şərifov Azərbaycan Dövlət Televiziyasına müsahibəsində problemli kreditlərin həlli ilə bağlı zaminlərin kompensasiya məsələsinə də toxunub. Qafqaz Info xəbər verir ki, nazir zaminlərə də kompensasiya ödənilmə ehtimalı varmı sualına belə cavab verib. Hesab edirəm, hələ çox suallar olacaq. Aydındır ki, bu fərman vətəndaşlarımızın yaxşı mənada maraqlarına toxunan məsələdir. Maliyyə Nazirliyinin internet portalında xüsusi bölmə yaradılır. Çalışacaq, gələn həftənin əvvəlindən artıq həmin bölmə hazır olsun. Bu xüsusi bölmədə tez-tez soruşulan suallara cavablar veriləcək. Fikirləşirəm ki, maliyyə bazarlarına nəzarət baltası Mərkəzi Bank da oxşar addımlar atacaq. Çox güman ki, burada üç tərəf prosesdə iştirak edir. Bank, borc verən kimi, borc alan və zamin duran. Borc alan öz öhdəliklərini hər hansı bir səbəbə görə yerinə yetirmək iqtidarında olmayanda zaminin bankda olan vəsaitindən yaxud əmanətindən hər hansı başqa ödənişlərindən bank avtomatik sürətlə pulu silir. Fərmanda yazılır ki, kompensasiyanı borc alana ödənilir. Ancaq həmin şəxsin bank qarşısında borcları varsa da o ilk növbədə banka öz borclarını bağlamalıdır. Belə olan halda zaminlə onun arasındakı münasibət nədir? Ola bilsin buna fərdi halda baxılmalıdır. Yəni zamin pulu borcların əvəzinə banka ödəyib və artıq onun borcalarına qarşı öz tələbi yaranıb. Ona görə də bu məsələyə zaminlik müqaviləsi çərçivəsində baxmağa ehtiyac yaranır. Güman edirəm ki, biz bu məsələlərin həlli ilə məşğul ola bilərik.